Hər birinizi salamlayıram. Bu günlərin biz sizinlə Almaniya mövzusu haqqında danışacağıq. Dedik ki, bura qeyd eləmişik ki, 19-cu əsrin birinci yarısında Almaniyanın vəziyyəti. Ümumiyyətcə, bax, İngiltərə olsun, Fransa olsun, digər Avropa ölkələri olsun, onlardan fərqli olaraq deyirik Almaniyada vəziyyət nə cür idi? Həm siyasi pərakəndəlik hökm sürürdü, həm də feodal qaydaları var idi. 1814-1815-ci illərdəki Viyana konqresi keçirildi. Nə oldu onların qərarları? Heç yenə də Almaniya ilə parçalanmış vəziyyətdə qalır və eyni zamanda konqresin qərarına əsasən Almaniya İttifaqı yaradıldı. Və eyni zamanda deyirik ki, həmin Alman İttifaqı daxilində olan iki dənə güclü dövlət var idi ki, onlar vahid dövlətdə birləşdirmək istəyirdi Almaniyanı. Biri Avstriya idi, biri də Prusiya idi. Və eyni zamanda ilə bu iki dövlət arasındakı ziddiyyətdə qoymurdu ki, Almaniya vahid şəkildə birləşdir. Dedik ki, Avstriya istisna olmaqla nə baş verdi? 1834-cü ildə Almaniya İttifaqında gömrük sərhədləri ləğv edildi və hətta bunlar da deyir ki, müəyyən qədər iqtisadi inkişafa təkan verdi. Amma buna baxmayaraq yenə də İngiltərə və Fransadan geridə qalırdı. Və eyni zamanda biz deyə bilərik ki, məsələn, Almaniyanın vahid dövlətdə birləşdirilməsinə və eyni zamanda iqtisadi inkişafına mane olan amillər nə idi? Həm iqtisadi amillər var idi, həm də siyasi amillər var idi. Siyasi amillər dedik ki, siyasi pərakəndəlik idi, eyni zamanda Viyana konqresinin qərarları idi. Bundan başqa bu Alman İttifaqına daxil olan dedik axı dövlətlər çox idi, amma ən güclüləri içərisində Prusiya ilə Avstriyadır ki, onlar arasında çəkişmə gedirdi. Bunun siyasi səbəblərdir. Eyni zamanda iqtisadi amillər də var idi ki, dedik axı bunlarda hələ də feodal təhkimçilik mövcud idi. Yəni digər Avropa ölkələrindən fərqli olaraq. Və bundan başqa hər dövlətdə bir neçə çoxlu dövlətlərin birləşməsinə yaranmışdı bu Almaniya İttifaqı. Vahid çəki ölçü pul sistemi yox idi. Yəni hərəsinin öz ölçü çəki pul sistemi var idi. Yəni bunlar artıq dövlətin həm birləşməsinə, həm də iqtisadi inkişafına mane olurdu. Buna qeyd eləmişik ki, 1848-1849-cu il burjua inqilabı. Bəli, bax nə idi bu? İnqilabın əsas məqsədi nə idi? Heç nə istəyirdilər ki, ölkəni vahid dövlətdə birləşdirsinlər. Bir də feodal qaydalarını ləğv eləsinlər. Və dedik ki, inqilabi qüvvənin təsiri ilə 1849-cu ildə nə baş verdi? Qeyd eləmişik. Ümum Alman parlamenti ki açıldı. Nədən söhbət gedirdi burada? Dedilər ki, gəlin vahid Almaniya imperiyasını yaradaq. Bu ideya irəli sürülür. Lakin nə idi? Kimə tapşırmışlar bu Almaniya imperiyasının yaradılmasını? Prusiyaya. Amma Avstriya buna qarşı çıxdığına görə Prusiya bu öhdəliyi özlərinə götürmür. Yəni bir növ Avstriya ilə Prusiya arasında olan ziddiyyətlər nəyə gətirib çıxardır? Ümumi Alman parlamentinin qovulmasına gətirib çıxardır. Və bununla da deyirik ki, inqilab məğlub olur. Yəni 1848-1849-cu illərdə olan Almaniyadakı burjua inqilabı məğlub olur. Amma məsələn mütərəqqi cəhətini nə deyə bilərik biz? Prusiyada konstitusiya qəbul olunur həmin bu inqilabın təsiri ilə. Ümumiyyətcə inkişafa təsir göstərir məğlub olmağına baxmayaraq. Məsələn kapitalizm inkişaf eləyir. Bundan başqa sənaye çevrilişi başlayır. Biz bunlar haqqında danışa bilərik. Qeyd eləmişik ki, 1862 Otto von Bismarck. Bəli, Prusiya kralı var idi. 1-ci Wilhelm. Neyinir? 1862-ci ildə Otto von Bismarck'ı kansler, yəni baş nazir təyin eləyir. Bundakı Otto von Bismarck'ın biz şəklini burada qeyd eləmişik. Yaxşı, qeyd eləmişik ki, Otto von Bismarck'ın daxili və xarici siyasəti. Daxili siyasəti nə idi? Deyirik, əsasən antiliberal siyasi xət yürüdürdü. Yəni deyir ki, ölkəni güc yolu ilə birləşdirmək mümkündür. Yəni dəmir və qanla birləşdirmək olar. Dəmir silahdır, qanda öldürməkdir. Və bundan başqa güclü ordu yaratmışdı. Və eyni zamanda demokratik azadlıqlara qarşı idi həmin Otto von Bismarck'ın daxili siyasəti. Bəs yaxşı, xarici siyasəti nə idi? Əsasını deyir ki, Almanların maraqları təşkil eləyirdi. Və əsas məqsəd o idi ki, Almaniyanı vahid dövlətdə birləşdirsin. Bundan başqa digər dövlətlərlə də yaxınlaşmışdı. Sonra qeyd eləmişik ki, Prusiya, Danimarka. Ümumiyyətcə, Almaniyanı vahid dövlətdə birləşdirməsinə mane olan qüvvələr kimləri idi? Avstriya idi, Fransa idi, Rusiya idi. Yəni, ən böyük əngəl bu idi ki, dövlət vahid şəkildə birləşdirməsinin qarşısını alırdı. Ona görə də neyinir? Deyirik ki, bax, Danimarkadır, Avstriyadır, Fransadır, bunlarla müharibə aparır. Məsələn, biz bura qeyd eləmişik ki, Prusiya-Danimarka müharibəsi 1864-cü ildə.
Bəli, 1864-cü ildə bu da müharibə baş verir və deyirik ki, Prussiya Danimarka üzərində qələbə çalır və hətta hansı əraziləri ələ keçirir? Şlezvikdir, Holşteyndir, bu əraziləri ələ keçirir. Və hətta burada deyirik ki, əlavə olaraq da bunlar arasında müqavilə də bağlanır. Yəni Prussiya, Danimarka və Avstriya arasında müqavilənin şərtləri də odur ki, Danimarka, Şlezvikdir, Holşteyndir. Bunları Prussiya ilə Avstriya verir. Və həmin elə bax bu Şlezvik, Holşteyn məsələsi gətirir Prussiya-Avstriya müharibəsinə səbəb olacaq 1866-cı ildə. Niyə səbəb? Prussiya-Avstriya müharibəsinin səbəbi nə idi? Heç nə. Bu Danimarkanın əlindən aldıraraq buranı. Şlezvikdir, Holşteyndir. Bunları aldılar və bunları bölüşdürə bilmədilər. Aralarında narazılıq yaranır. Yəni həmin o Şlezviki, Holşteyni idarə edilməsi üstündə. Və bu da gətirir müharibəyə səbəb olur. Və eyni zamanda deyir ki, Alman İttifaqında Prussiyanın nüfuzu xeyli artmışdı. Bəli, həmin müharibə başlamazdan əvvəlcə Prussiya çalışır nəyə? Fransanın bir tərəfi ilə nail olmaq. Çünki qorxurdu ki, mən Avstriya ilə müharibəyə başlayaram və həmin vaxtda Reyn boyundan Fransa bunlara hücum eləyər. Bəli, onlar Fransanın bir tərəfi ilə nail ola bilirlər. Fransanın da öz çıxarları var idi burada. Nə fikirləşirdi? Deyirdi ki, mən çəkirim durum qıraqda, Fransa buradır, bax bu ərazidir, bu da bizim Almaniyamızdır. Fransa deyirdi, mən gözləyim, bunlar bir-biri ilə mübarizə aparsın, bir-birini zəiflətsin, ondan sonra gedim bunları ələ keçirim. Amma gözlədiyi kimi olmadı. 1866-cı ildə Sadova döyüşü baş verdi. Nə oldu Sadova döyüşündə? Prussiya qələbə çaldı. Amma gedib Viyanada onların mərkəzini tutmadı. Niyə? İstəmirdi. Deyirdi ki, belə bir vəziyyətdə biz Avstriyanı tamamilə sıradan çıxarda bilmərik. Çünki Avropada güc tarazlığı pozulacaq. Zaten Fransa gələndə qarşısına bir dənə də qoy Avstriya olsun. Ona görə də aralarında müqavilə bağlayırlar. 1866-cı il Prussiya-Avstriya müqaviləsi. Nə idi bunların şərtləri? Heç nə, Avstriya razı olur ki, Danimarkadan aldığı Şlezvikdir, Holşteyndir, mən onu sənə verirəm. Və eyni zamanda Alman İttifaqına son qoyuldu və nə yarandı? Şimali Alman İttifaqı yaradıldı. Və bununla da deyir ki, Almaniyanın birləşdirilməsində ən böyük əngəllərdən biri aradan qalxır. Yəni Avstriya əngəlini artıq çıxartdı. Və eyni zamanda artıq Prussiyanın nüfuzu artdı. Və bundan başqa biz bura qeyd eləmişik ki, 1867-ci il Şimali Alman İttifaqının vahid konstitusiyası qəbul olundu. Bundan sonra qeyd eləmişik bura Prussiya-Fransa müharibəsi. Bəli, deməli Danimarkanı aradan çıxardır, Avstriyanı aradan çıxardır və qarşıda var Fransa. Fransa gözləyirdi ki, güya bu Avstriya ilə mübarizə aparacaq, ikisi də zəifləyəcək, mühadisə baş vermədi. Ondan görə də deyirik ki, Fransa bura hücum eləyir 1870-ci ildə və məşhur biz onun haqqında danışmışdıq sizdən Sedan döyüşü baş verir. Bəli, həmin Sedan döyüşündə Prussiya həlledici qələbə qazanır və Almaniyanın vahid şəkildə birləşdirilməsinin qarşısına duran növbəti maneəni aradan qaldırır. Və nə oldu? Fransanın Avropadakı üstünlüyünə son qoyuldu. 1871-ci ildə, bəli, Parisin Versal sarayında keçirilən təntənəli tac qoyma mərasimində deyirik 1-ci Vilhelm imperator tacını qəbul edir və Almaniya imperiyası rəsmən yaradıldı. Və bununla da nə baş verdi? Almaniya birləşdirilməsi prosesi başa çatır. Aydın oldu mu? Və eyni zamanda biz deyə bilərik ki, burada Almaniya imperiyasının konstitusiyası qəbul olunur. Bundan başqa 1-ci Vilhelm imperator, Otto von Bismarck da kansler, yəni baş nazir seçildi. Burada qeyd eləmişik Frankfurt müqaviləsi. Axı Sedan fəlakəti baş verdi. Orada hakimiyyət dəyişdi Fransada. Yeni hakimiyyət gəlir, yeni hökumət gəlir və onlar Almanların arasında Frankfurt müqaviləsini bağlayırlar. Sülhün şərtləri nə idi? Fransa üçün əhəmiyyətli olan daş kömür mədənləri olan Elzas və Lotaringiyanı Almaniya verir və bundan da başqa Fransa məğlub olub axı təzminat kimi də 5 milyard frank təzminat ödəməlidir və hətta təzminatın böyük hissəsi ödənilənə qədər Fransanın şimal vilayətləri Almaniyanın nəzarətində qalmalı idi. Bura kimi məsələ aydındır. İndi 19-cu əsrin sonra 20-ci əsrin əvvəllərində Almaniyanın xarici siyasətindən danışaq ki, qeyd eləmişik ki, 1879-cu il Avstriya-Macaristan müqaviləsi. Nə idi bu? Artıq 1879-cu ildə bəli, Almaniya Avstriya-Macaristanla ittifaq yaratdı və hətta 1882-ci ildə İtaliya da gəlib bura qoşulur. Və bununla da nə yarandı? Üçlər ittifaqı. Deməli, hansı dövlətlər oldu Üçlər İttifaqında? Avstriya, Macaristandır,
Almaniyadır və İtaliyadır. Bu 3 dənə dövlət gəldi, birləşdi, Üçlər İttifaqı yaratdı və bunlara qarşı da biz dedik ki, Antanta, səmimi saziş yaradılacaqdı bunlarla mübarizə üçün. Və eyni zamanda deyirik ki, 1905-ci il qeyd etmişik bura Schlieffen planı var. Bəli, Schlieffen planı bu Alfred von Schlieffenin adı ilə bağlı idi. O nə istəyirdi? O Fransa ilə, eyni zamanda Rusiya ilə müharibəyə hazırlaşırdı və ona görə də qısa müddətli o Schlieffen planı oydu da, qısa müddətli